Yok. Gürcistan'ı yedirdireyim. Burnundan gelsin. Fitil fitil. Fitil fitil Gürcistan'ın burnundan gelsin. Mən yenə də o məsələdə dövlətin və Xarici İşlər Nazirliyinin mövqeyini görmədim. Bilirsiniz nə baş verir? Biz Hüseyin Balam Ələmov hadisəsini müzakirə edirik. Biz rüşvəti və həbsləri balacalarda gedirik. Göyçayda nə bilim bir bələdiyyə sədrini tuturuq. Nə bilim Dövlət Gömrük Komitəsində 50 mala, 50 dollar rüşvət alanı tuturuq. Pa, mübarizə aparırıq bunlar. Belə mübarizə olur ha kişi. Böyük balinaları tutun. Böyükləri, nazirləri gətirin. Nazirləri həbs edin. Haqlı. Bu millətin paralarını yiyənləri həbs edin. Haqlı. Gürcüstan da bizim hər zaman burada bəslədiyimiz, kəmər keçirdiyimiz içindən, nə bilim, barcomunu alıb 2 manata içdiyimiz gürcülər də, suyunu içdiyimiz. Deməli, dünən, 2 gün bundan əvvəl Aşbanın iclasında Ermənistanın təşəbbüsü ilə müharibədə əsir düşən erməni hərbçilərinin qaytarılmasını əks etdirən qətnaməyə elliklə səs veriblər. Ermənilər bizi ictimai qırağa çıxardır. Dünyada bizim başımızı yerə soxur. Bunlar bizim əsgərlərimizi, əsirlərimizi qaytarmır deyirlər. İşgəncə verir deyirlər. Azərbaycanın Allah qoymasa strateji tərəfdaşı Gürcüstan da Gürcüstanın da qurumdakı nümayəndə heyəti tam tərkibdə qətnamənin lehinə səs verir. Ermənistan Gürcüstandan hesab soruşmaq lazım. Azərbaycan dövlətinin prezidenti də, əlaqədar qurumlar da, nazirliklərimiz də, məxsusən Xarici İşlər Nazirimiz bir onun Bakıdakı səfirini çağırmaq lazımdır ki, nə edirsiniz siz? Allah rəhmət eləsin. Görünür ki, tarixdə deyilən bəzi sözlərin Əziz tamaşaçılar, böyük bir əhəmiyyəti varmış. Böyük Türk nəhəngi və başbuğ, Türk millətinin başbuğu Alparslan Türkeş'in size bir sözünü danışacağım. Alparslan Türkeş deyir ki, Qafqazın iki yaramaz çocuğu var. Onun biri ermənidir, biri de Gürcü. Bak burada gəlir o Hristiyan təəssüf keçdiyi gəlir. Ay Gürcü qardaş, nə deyirlər? Genasvari deyirlər, nə deyirlər? Bico, qardaş, biz sənə milyardlarla pul verdik. Mənim yadımdadır. O Bakı Ceyhan çəkiləndə bir gecədə Heydər Əliyev Şevardnadze ilə danışıqda bir gecədə 1 milyard dollar keçdi. Hələ o vaxtı ha, hələ dollar yox idi. Hələ Gürcü dollar üzünə həsrət idi. Biz sizi Axısqa məsələsində dəstəklədik. Biz sizin həmişə yanınızda olduq. Biz sizə strateji əməkdaş dedik. Biz sizi başımızın üstünə çıxartdıq. O qalstukunu yiyən o Saakaşvili, o Putin'in qorxusundan qalstukunu yedi canlı yayında. Pul olmayan da qaçdı bura gəldi. İvanişvili elə, Cicaşvili belə, Pikaşvili belə. Xeyr ola, Ermənistan Avropada bizi qınağa çıxardan qətnaməyə çıxardır. Siz də ona bir nəfər də əleyhinə səs vermişsiniz. Hamınız Ermənistanın lehinə səs verirsiniz. Sizin Azərbaycanın verdiyi hər şey burnunuzdan gəlsin. Hələ bir, orada da bizim Azərbaycanlara ikinci sort, üçüncü sort baxırsınız. O tamam ayrı bir məsələdir. Azərbaycan dövləti orada da güclü olmalıdır. Bizim Gürcüstanda 500 min, 600 min kompakt yaşayan toplumumuz var. Biz Zəlimxan Məmmətlini Elat bayramına görə buraxmırlar şeye, Gürcüstana. Niyə? Zəif dövlət ona görə. Niyə xeyir ola? Zəlimxan Məmmətli nə deyir ki? Elat deyir, Elat mədəniyyəti deyir. Türkiyə, Azərbaycan və Gürcüstan bayraqlarını bir bayraq halına gətirir. Sevgi doludur. Niyə? Deməli, sizin özünüzdə bozukluk var. Niyetiniz bozuktu Azerbaycan halkına karşı. Ben onun hesabını soruşulmasını istedim. Gürcistan parlamentinin, parlamentarilerinin Aşba'da ettiklerinin hesabını soruşmak istedim. Onun hesabını bizim Xarici İşlər Nazirliği soruşsun. Gürcü səfirini çağırsın. Gürcistan'a bir nota versin. Kardeş bu Xarici İşlər Nazirliğinin işi gücü nerede? Lom kimi dayanmaqdır. Elə belə, belə, stolba kimi.
Bunun bir təşəbbüskarlığı yoxdur. İlla İlham Əliyev nəsə danışmalıdır. İlla İlham Əliyev nəsə göstər. Onda sənə nə lazımdır? Onda sən xarici nazir niyə? Niyə o binası var ki? Onun niyə o büdcəsi var ki? Elə onda onu da İlham Əliyevin özü aparsın da. Mən başa düşmürəm. Gürcüstanın bu məsələsi ölkədə niyə bir ajiotaj doğurmadı? Niyə birinci sırası?